Uşaqların klip çəkməyə pulu yoxdur, studiyaya getməyə pulu yoxdur, zapis eləməyə pulu yoxdur. Hə, bizim pulumuz var idi, hə? Hər necəsə eləyirdik də. İndi onlar da eləyirdi, amma burada onların bizə kimi şərait yox idi, bizə kimi birliyi yox idi. Bizim kimi problem onlarda da, problem pulda deməli deyil. Problem bizdə insan faktorudur. Heç olmasa onlara elə dəstək yox deyil. Nə dəstək olaq? Mən şey etmədim də dəstək söhbətinə başqa bir şey baxıram bura. Dəstək olmaq nə problem? Sən yaxşı produkt burax, sənə hər kəsə şey olacaq. Olur. Baby girl, man, you're my, my phone on ddnndd. Might call you later, ama elə bilmək ki bir nömrəsin, sən ulduzsan. Gəl, haix düzəltsin bit. Mənə mane olma, çünki yazıram daily hit. Baby girl, mənə yığma, my phone on ddnndd. Might call you later, ama elə bilmək ki bir nömrəsin, sən ulduzsan. Gəl, haix düzəltsin bit. Mənə mane olmayın, çünki yazıram daily hit. Big flow, big flex, big, big danışanlar. Step by step, sizə gəri, that's why bizdən olanlar. Sizə görə biz biraz dəli dağılır telefonlar. $100,000 Rolex'im gold, amma maşınımda BBS'lər chrome'da. Nömrəm private ID, yanımdan keçmən sanki. Bakından küçələr adi, amma insanlar fani. Amma sən business lady, they tell me hide is shady. İçirəm yalnız greaty, at some she was 20. Leyli, yadıma düşürdü gecələr etdiyim dəyirilər. Maybe, sözümə güvənir amalamaz amma sizinkilər. Tell me, niyə sən özü sayırsın bizdən üstün. Gəldin gördün bizdən küstün, ətrafda burnout üstü. Hey babe, gəl bugün səninlə bizə də date. Lirik sarçı bapar edə great. Yalan danışıram baby you said. Sözün sarç deyil, yoxdur ansın. Maraqlı deyildir mənə ekstren. Sorursan elə maşulsun, təbii ki deyəcəm. Yaşıram, yaşıram daily hit. Baby girl, mənə yığma, my phone on ddnndd. Might call you later, amma elə bilmək ki bir nömrəsin, sən ulduzsun. Gəl, haix düzəltsin bit. Mənə mane olma, çünki yazıram daily hit. Baby girl, mənə yığma, my phone on ddnndd. Might call you later, amma elə bilmək ki bir nömrəsin, sən ulduzsun. Gəl, haix düzəltsin bit. Mənə mane olmayın, çünki yazıram daily hit.